Əuzü billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi vahda hüvəssəlatu vesselam əla man la nabiyyə ba'də ammə ba'd. Assalamu aleykum və rahmetullah. Şafii məzhəbinə görə iynə vurdurmaq orucu pozar mı? Bu hususda, yəni iynənin orucu pozub pozmayacağı hususunda alimlərimizin 3-4 tərəfli görüşü vardır. Lakin ən doğru olan və məzhəbimizin də qaydasına müvafiq olan görüş odur ki, İynə heç bir şəkildə oruca mane deyil. Yəni iynə istər qola vurulsun, istər ayağa vurulsun, istər damara vurulsun, istər əzələyə vurulsun, istər qidalandırıcı olsun, istər olmasın. Bütün növləri ilə bərabər orucu pozmaz. Mazhabımızın qaydası odur ki, orucu pozacaq olan şey xaricdən içəriyə təbii mənfəz ilə daxil olan bir cisim olacaq. Təbi mənfəzlər ağız, burun, qulaq, ön və arxa hissə və s.ə. bunun da təfsilatları vardır əlbəttə ki. Qol, ayaq bu kimi yerlər təbi mənfəzlər deyil dirlər. Buna görə də məzhəbimizin qaydasına uyğun olaraq deyirik ki, iynə orucu pozmaz. Bu fətvaдан yola çıxaraq deyirlər ki, vaksin vurdurmaq da o da iynə vurdurmağın eynisi olduğuna görə aralarında heç bir fərq yoxdur. ودا أورجو بوزماز الحمد لله رب العالمين